Salamun aleyküm əziz və dəyərli izləyicilərimiz. Sizə şəhərin tam mərkəzində qoşa mənzil təqdim edirəm. Mənzillərimizin qapısı bir koridora açılır. Həmin koridordan isə mərtəbəyə çıxışdır. Yəni gözəl layihəlidir. Binanın özü Alman layihəli binadır. Tavanın hündürlüyü 3 metr 40 santidir. Mənzillərin çox gözəl, xoş aurası var. Dizaynı əladır. Hər iki mənzil iki otaqlıdır. Mənzillər həm ayrı-ayrılıqda, həm də birlikdə satılır. Mənzillər Bakıxanov küçəsində yerləşir. Zorge parkının və Koroğlu parkının yaxınlığında. Koroğlu parkı ilə üzbəüz yerləşir mənzilimiz. Mənzillərimiz daha doğrusu. Mənzilləri ikisini eyni anda alıb birləşdirmək zaten birləşir. Buna ehtiyac olmayacaq. Mənzilərimizin dediyim kimi təmirə ehtiyacı yoxdur. 2 sanuzel, 2 mətbəx var. Mənzili ayrı-ayrı da aldığımız, almaq istəyən olsa, mənzilin çıxışını rahatlıqla dəyişmək mümkündür. Sənədlər də yerindədir hər birinin. Mənzillərin ayrı-ayrılıqda hər birinin qiyməti 165 min manatdır. İkisi birlikdə 310 min manat eləyir. 5 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Dediyim kimi, Alman proyektdir. İki otaqlıdır. Yəni ikisi ayrı-ayrılıqda iki otaqlı, 70 kvadratdır mənzillərin ümumi sahəsi. Gözəl aurası var. Mənzillərlə yaxından tanış olmaq üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Xeyirli bərəkətli olsun. İzləməyə davam edin. Şəhər mərkəzində və istənilən yerində mənzilləri sizə təqdim etmək üçün